Bugün sağ kənar müdafiəsi kimi Abdullah Rzayevin gürcüsü yoxdur Azərbaycanda. Bax, hətta. Mən bəli, hətta. Payızda baxın, o yığma komandada oynamasa siz mənə nə deyirsiniz? Çünki çağıracaqlar. Mən əminim onu. Çünki çox istedadlı futbolçudur. İstedadlı futbolçudur, Xəqan mənim. Amma yəni sizin o... Birini göstərir, sağ kənar müdafiəçisi kimi ondan gücüdür. Yox, indi mən bu dəqiqə durub sizə bir-bir onları belə adlar çəkmişəm. Elə Vortut Köç belə müdafiəçi var. Yəni futbolda ən asan cinah müdafiəçisi. Azərbaycanda kim var məsələn? Qardaş, indi mən elə sual verdim. Rəşad, ona görə mən deyirəm. Mən başqa, mən Abdullahın istedadlı futbolçu olduğunu qəbul edirəm. Amma yəni Abdullahın qısa bir vaxtda milli onda nə daxil Abdullah Rzayev və yaxud da hansısa gənc iki oyunda yaxşı oynamaqla milliyə qalxdı. O hər oyunu stabil keçirir. Bax, özəl uzun müddətdir. Qışdan sonra Abdullah meydana çıxmırdı ayağındakı problemi. Niyə çıxmırdı? Onda problemi çox ciddi zədəyə görə. Əməliyyat eləmişlər onu. Zədəyə görə çıxmırdı. Yəni, görürsünüz, deyir, qısa bir Abdullah yaxşı futbolçu. Yenidən formasını. Mən düşünürəm ki, bugün gənc Azərbaycanda yəni yüksək keyfiyyətli futbolçu, gənc futbolçu ümumiyyətlə yoxdur. Yox, elə deməyək, var. Sadəcə onlara şans vermək lazımdır. Şans vermək, Elmar Baxşıyev, biz bilmirək, Elmar Baxşıyev Azər Əliyevin əvəzinə gəlir Araz Naftalanda, baş məşqçi postunu tutanda. Yox, yaxşı, Yılmar... rəhbərliyi onun qarşısına hansı məqsədi qoyub, bu bir. O deseydi ki... Rəşad, hansı məqsəd qoya bilərlər, sonra 5 tur qalmış. Valla, bilmirək. Bir, ikincisi, təsəllü, nə bilim. Yaxşı, deyirsən ki, tanımır da. 21 yaşlardan ibarət yığma komandalarının oyunçularının bir neçəsi o Arazdadır. Görmürdü, onları görmürdü. Mən görsün, Elmar Baxşıyev... Şans verdi. Mən yenə deyirəm, Elmar Baxşıyevin tərəfindən danışmıram. Sadəcə olaraq, Elmar Baxşıyev Araz Naftalanda gələndən qələbə qazanmayıb da. Yəni, ilk oyunda uduzdu Neftçiyə və bu ikinci oyunudur. Bu da bir baş məşqçi kimi özünü doğrultmaq istəyir və qələbə istəyinə meydana çıxır. Artıq o başqa məsələdir ki, o gənclərə niyə şans vermədi və yaxud da Zamiq Əliyevi niyə sağa çəkdi orada Mirəli Əhməd oynatmadı. Yəni o mövqədə olan oyunçu varsa niyə onu, ona şans vermişsən? Biz adlar, bəlkə özü doğrulacaq. Biz adlar üzərindən danışırıq. Amma baş məhzi o çıxılda görüb və yenə deyirəm, o riskə getmək istəmir bəlkə, nəticə istəyir. Təbii ki, o vaxta qədər bizdə gənclərə yer verim, 10 komandanın 10-unun da rəhbəri yəni baş məhzində Avrakubok istəyəcək. Gənc futbolçuları biz meydana bıraxsaq, nəticə qazana bilmərik. O, sən gənc futbolçu ilə Avrakubok... Yaxşı, indi qazanırsan. 90 dəqiqə nəticə baxıb fikir yürütmək başqa bir şeydir, bu hamımızda var. Amma bizdə 10 komandanın 10-unun rəhbəri ilə baş məhzində qarşısına məqsəd qoyur, Avrakuboka vəsiqə qazanmaq. Heç kəs demir ki, milliyə futbolçu yetişdir. O klubun da işidir, öyle milli futbolçu yetiştirmek. Ve kimin işidir? Kardeş, hansı futbolçu hak gelirse o oynamalıdır. O ancaq 90-cı illərin əvvəli sonunda... Ölkə çempionatının hər bir ölkədə keçirilməsinin əsas məqsədlərindən biri odur ki, milli komanda üçün oyunçu yetişir. Kardeş, İngiltərədə 11 legioner çıxır. Arsenal, Manchester United, Chelsea, City-yə sual verən var ki, ay Pep Guardiola, niyə? Rəşad, İngiltərənin 3-cü divizyondan da oyunçu götürə bilərsən, yığmaya. Başa düşdü, yəni klubun... Klubun baş məhzi ilk növbədə kimi fikirləşir, nəyə fikirləşir, özünü fikirləşir və klubun uğur qazanmasını fikirləşir. Elmar Baxşıyev olmasın, Rəşad Qasımov olsun, mən hansı bir komandanın baş məhziyəm. Mən niyə yığmanı, Debiazini fikirləşib gənc futbolçuya şans verməliyəm? Düzdür, onu federasiya fikirləşməlidir. Onun başqa bir mexanizm formalaşmalı və işləyən mexanizm ortaya qoyulmalıdır ki, bax, buna görə belə olmalıdır. Limiti 7-4-dən 8-3-ə qaldırmaq yox. Çatmırdı, onlarla biz keyfiyyəti çatır. Niyə bu günlər Elvin Cəfərquliyev gənc deyirik də, indi 22-23. Onlar necə, nə vaxt düzə çıxdılar? Sumqayıtlı icarədə. Rəşad, onlar nə vaxt düzə çıxdılar? Sumqayıtlı icarədə. Turalı 10 dəqiqə, 15 dəqiqə. Axund, Rəşad, 21 yaşlarla bağlı olan limit yadındadır. Bəli, o 200 məzlar. O limiti niyə ləğv elədilər? Mən yenə deyirəm, limitin əleyhinəyəm. Kim haqq eləyirsə, forma geyinsə. Mən hətta eşitdim, bir gün gənc futbolçu öz qulağı müsafirə oldum. Dedi, nə oldu, İzrail komitəsində nə qərar verdilər? Məni görmürlər, söhbətə. Dedi, növbəti mövsümdə 21 yaşlılar oynamalıdır ki, belə biraz belə qeyri-etik ifadə ilə dedi ki, kef elə, gələn mövsümdə pulumuzu alacaq. Yəni, 21 yaş məcburi. Əgər sən 21 yaşda doğrudan da hansısa komanda... Yox, hamıya şamil eləmək olmaz axı. İndi böyük əksəriyyəti elə fikirləşirdi. Yəni, bu günlərdə elə fikirləşir ki, limit olsa bizi daha yaxşı olacaq. Hətta yadınıza gəlirsə, İcra Komitəsinin bir izlasında dedilər ki, 3000-dən artıq maaş verilə bilməz 21 yaşa. Hamı əl çaldı. Amma nə oldu? İkinci bir yol açıldı. Həmin futbolçuya dedilər, 100 minlik ev veririk. Yəni, o 100 minə evi çıx, 3000-dən də 30 mini yazırıq. Yəni, 130 minə oynayacaqsan bizdə. Yəni, bunu çıxar.
bu bilirsiniz nətərdir. Bu variant deyil, bu çıxış yolu deyil. İndi qayıdıb yenidən o futbola, o uşaq futboluna qayıdacaq. İstəmirəm o məsələyə toxunum. Əlbəttə biraz hər şey köksdən düzgün qurulmalıdır. Köksdən düzgün qurulmalıdır, Xaqan. Əlbəttə, bəli.